Hörmətli izləyicilər. Türkiyə prezidenti Recep Tayyip Erdoğan və Ermənistan baş naziri Nikol Paşinyan arasında telefon danışığı oldu. Bu son 30 ildə Türkiyə və Ermənistan arasında ilk belə gəlişmədir. Bundan əvvəl xüsusi nümayəndələr arasında sərhədlərin açılmasına dair ilk anlaşma da əldə olunub. Barışıq əldə olunacaqmı? Ermənistan düşmənçiliyə son qoymağa hazırdımı? Jurnalist Dilçan Aloğlu deyir ki, Türkiyə və Ermənistan arasında barışıq müahidinin yarandığını düşünmürəm. Çünki bu iki ölkə arasında heç vaxt normal münasibətlər olmayıb. Savaş, hərbi əməliyyatlar və qarşılıqlı tələblər olub. İddialar və absurd tələblər həmişə Ermənistandan gəlib. Bura həm ərazi, həm maddi təzminat, həm də digər iddialar daxildir. Belə cəfəng iddialar çoxdur. Problem budur ki, 21-ci əsrdə iki dövlət arasında sərhədlərin bağlanması, blokada vəziyyətinin davam etməsi bir qədər anormaldı. Bu anormallığın səbəbkarı isə yenə də Ermənistandır. Azərbaycan ərazilərinin 20%-ni 30 il işğalda saxladığı dövrdə Türkiyə və daha bir neçə ölkə Ermənistana qarşı sanksiya addımı olaraq belə tədbirlərə əl atmışdı. Bəzi dövlətlər onun dövlət müstəqilliyini və suverenliyini tanımamışdı. Bəziləri onunla diplomatik münasibətlər qurmamışdı. Türkiyə isə Ermənistanla bütün nəqliyyat əlaqələrini kəsmişdi. Bunun səbəbi təkcə Türkiyənin Ermənistana təzyiqi değildi. Əsas səbəb hərbi əməliyyatlar zamanı Türkiyə ərazisindən Ermənistana bu və ya digər şəkildə üçüncü xassəli adlandırılan məhsullar və malların daşınmasının, həm Azərbaycan ərazilərini işğalda saxlayan Ermənistana iqtisadi dəstəyin qarşısını almaq

Buna baxmayaraq, son illərdə Türkiyədə xeyli sayıda Ermənistan vətəndaşı işləyir. Gürcüstan üzərindən ticarət əlaqələri var. Bu ticarət əlaqələr Türkiyə tərəfindən qurulmuyor. Ermənilər türk mallarını Gürcüstanə gətirirlər və oradan Ermənistanə daşıyırlar. İndi İrəvan, Gorus, Qafan, Spitak, Masis və digər şəhərlərdə türk mallarını, xüsusən də məişət avadanlıqlarını asanlıqla görmək olar. Ermənistandakı bütün dükanlarda türk malları satılır. Türkiyənin indi bu addımı atmasının birinci səbəbi Onun bütün qonşuları ilə normal münasibətlər qurmaq istəyi, digər səbəbi isə 2-ci Qarabağ müharibəsindən sonra Cənubi Qafqazda formalaşmış yeni geosiyasi reallıqlardır. Faktiki olaraq Türkiyə Ermənistana yeni və çox önəmli şans verir. Ermənistan özünün absurd ərazi iddialarından, xüsusilə qondarma soyqırımı ilə bağlı tələblərindən əl çəkərsə, Türkiyəyənə normal ticarət, iqtisadi, diplomatik, mədəni və digər münasibətləri qurmaq şansına malik olur. İqtisadiyyatı iflic vəziyyətdə olan demografik problemlər yaşayan, soyun illərdə hamının intensiv axtarışlarında olan və bu hamiləri tərəfindən dəfələrlən aldadılan Ermənistan üçün Türkiyəyə nə münasibətlərin qurulması yeganə çıxış yolu ola bilər. Lakin bu özündə Azərbaycanla münasibətlərin normallaşmasını etibar eləyir. Bunun üçün əsas tələblər və şərtlər isə sərədlərin müəyyənləşməsi, Xankəndi və ətrafında yaşayan yerli ermənilərə Ermənistandan aqressiv dəstəyin dayandırılması, İrəvanın revanşist, militar və aqressiv bəyanatlara son qoyması, absurd ərazi iddialarından əl çəkməsi, uydurma tarixi faqlara əsaslanan tələblərdən geri durması ən əsası Daşnaqsütyun ideologiyasının dövlət ideologiyası səviyyəsindən aşağı salınmasıdır. İrvan bunlar eləyərsə son 31 ildə ilk dəfə olaraq əlinə düşən şansı dəyərləndirə bilər. Ərdoğan görüşdən bir neçə saat sonra Rusiya prezidenti Vladimir Putininlə də danışdı. Əslində bu gözlənilən və sıradan bir diplomatik prosedurdur. Çünki Vətən müharibəsindən sonra regiondakı prosesləri Türkiyə, Azərbaycan və Rusiya müəyyənləşdirir. Yəni üzrə Beyanatta bəyanat imzalanıp, tərəfindən imzalanıb. Hazırda Azərbaycanın müəyyən ərazilərində Rusiyanın sülh məramları yerləşdirilib. Rusiya ətətin Minsk qrupu tarixin zibilliyinə düşdükdən sonra bölgədə vasitəçilik edən ölkələrdən biri Bundan başqa Rusiya və Türkiyənin maraq dairəsi Təxçə Cənubi Qafqaz deyil, Suriyanın şimalı, Liviya eləcə də dünyanın digər bölgələrində Ankara və Moskva rəqib olsalar da, bu regionlarda zorlən müttəfiq kimi çıxış eləyir. Çünki hər iki ölkənin maraqları dünyanın bir sıra dövlətləri tərəfindən qəbul olunmur, çıxdaş edilir. Buna görə də bu iki ölkə bir sıra bölgələrdə rəqib olmaqla yanaşı tərəfdaşlıq da edə bilərlər. Bu baxımdan Ərdoğanın Putinə zəngi həm də Ermənistanın yekun sülh müqaviləsinin imzalanması olumağa vaadər edilməsi istiqamətində atılacaq addımların çeşidini və dəst xəttini bəlləəlmək üçün edilib. İranın da fəaliyyəti heç də diqqətdən yayınmır. İran tərəliqcəli şurasının katibi Əli Şamxani İravandan sonra Bakıya da gələcək. Üstəgəl İranın bu məqamlarda Zəngəzurda konsulluq açması da diqqətdən yayınmadı. Bu fəaliyyə nəyə qayraqlanır? İran nəyə nail olmaq istəyir? Əslində Tehranın üç məqsədi var. Birinci məqsəd Azərbaycanla ticarət, siyasi, iqtisadi və digər əlaqələri maksimum dərəcədə inkişaf etdirmək, aradakı müəyyən anlaşılmazlıqları aradan qaldırmaq, iki ölkə arasındakı tərəfdaşlığı müttəfiqliyə və cərsay qardaşlıq əlaqələrinə çevirmək cətidir. Amma top İran tərəfindədir. Çünki İran Azərbaycanı özünə tam inandırmaq üçün daxilindəki bəzi din xadimləri, hərbçilər və siyasətçilərin Azərbaycana qarşı iddialarına son qoymalıdır. İran daxilində özlərinə yer tapmış Azərbaycana qarşı aşqar ekstremist və terrorizm fəaliyyəti ilə məşğul olan bəzi vətəndaşlarımızı Bakiyə ekstradisiya etməlidir. İran da öz korporativ maraqlarını güdən bəzi dairələrin ölkəmizə və vətəndaşlarımıza qarşı aşkar düşmənçilik meylinə, bəyanat və çıxışlarına son qoyulmalıdır. Birbaşa Azərbaycanın daxili işlərinə müdaxiləciliyi sayılə biləcək addımlarını dayandırmalıdır. İranın İravanla münasibətlərində ikinci məqsəd isə Ermənistanı əldən buraxmamaq cəhdidir. Çünki Avropa Birliyi və Amerika Ermənistanı Rusiyanın protektoratlığından çıxararaq bölgədə Moskvanın metropoliya cəhdlərinə son qoymaqla onu qəlbə yönəltmək istəyir. İransa bununla razı deyil. İran deyəndə ki, sərhədləri toxunulmazdır, Zəngəzur bizim üçün çox əhəmilidir. Bu daha çox Azərbaycana yox, Qərbə yönəlik bəyanatdır. Məs bu səbəbdən Zəngəzurda konsulluğun açılması İranın bölgədə öz təsir imkanlarını qorumaq cəhdidir, həm də onu regiondan sıxışdırıb çıxarmağa çalışanlara cavab idi. Üçüncü məqsəsi isə budur ki, İran Türkiyənin bölgədə güclənməsi fonunda həm Azərbaycan, həm də Ermənistanla əlaqələrini daha da intensivləşdirməyə çalışır. Bununla Türkiyənin eyni zamanda olması da müəyyən mənada səbatlı çəkidə bölgədə öz sözünü deyə bilsin. Erdoğan və Putin İran'a səfər eləyəcək. Tehran'da İran, Rusiya və Türkiyə liderlərinin üçtərəfli görüşü keçiriləcək. Bu görüşdə əsas məqsəd digər dövlətlərin təşkilatların və güclərin Cənubi Qafqazda hadisələrə təsir imkanlarını minimallaşdırmaq, regiona dayanıqlı sülh və stabilliyin əldə olunması istiqamətində həll və nizamlama yollarını axtarmaqdır. Məqsəd həm də Cənubi Qafqazda yaşanan destrukktiv proseslərin birlikdə həllidir. Hə Əsasən Qərbin, Rusiyanın və İranın tətbiq etdiyi kütləvi və tatal sanksiyalar çərçivəsində Türkiyənin bu dövlətlərlə münasibətlərini hansı vektorda sizcəyini bəyərləməkdir. Çünki Rusiya, Türkiyə və İran bölgədə söz sahibləridir. Onlar heç vaxt imkan verməyəcəklər giyogiya siyasi yerlərini, mövqelərini və məkandakı cəkilərini azatmağa və ya heçə endirməyə nail olsalar. Ərqəb bölgədə dayanıqlı sülh istəyirsə, həm Türkiyə, həm də Azərbaycanla dil tapmalıdır. Yəni maraqlarımız tam və mütləq şəkildə nəzərə alınmalıdır. İranla Rusiyası öz aralarındakı münasibətləri Azərbaycan və Türkiyə prizmasından aktivləşdirməyə çalışırlar. Azərbaycanla Türkiyənin öz tərəflərinə zəjərək qeyri-dollar müqaviləsindən tutmuş enerji daşıyıcılarının Türkiyə vasitəsilə dünya bazarlarına çıxarılması, Azərbaycan vasitəsilə karbohidrogenlərin swap mübadiləsini reallaşdırmaq, maliyyə və iqtisadi fəaliyyətləri daha da intensivləşdirmək də bura daxildir. Görüşdə qarşılıqlı hesablaşmalarda Amerika dollarından imtina məsələsi müzakirə olunmayacaq. Məsələlər paketi çox böyükdür. Bu yüz dövlətin başçılarının bir araya gəlməsi bizim üçün ən faydalıdır, həm də bunu diqqət və maraqla izləməliyik, gələcəklə nəticələr çıxarmalıyıq ki, Azərbaycan dövlətinin difaha geosiyasi məqsədləri, siyasi çıxarları və iqtisadi hədəflərinə uyğun olan proqramımıza zəruri dəyişikliklərə ehtiyac olarsa, bunu eləməliyik. Sosial şəbəkələrdə Rusiya sülm məramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində, Laçında LSSR bayrağının qaldırılması ilə bağlı bir görüntü yayıldı. Ümumiyyətlə SSR bayrağı məsələsi Rusiyanın Ukraynaya təcavüzündən sonra gündəmdədir. SSR bayrağının Ukraynada bir fetiş simvol kimi istifadə olunması ayda məsələdir. Rusiyadakı şovinist Militari, xüsusilə də neoimperialist qüvvələr üçün SSRİ bayrağının hansısa bir yerdə qaldırılması Sovet ittifaqının bərpası məsələsi deyil, məsələ Rusiyanın təsir imkanları və arealının artırılması ilə bağlıdır. Sadə dinləndisək, SSRİ bayrağı Rusiyanın təsir orbiti deməkdir. Laçın da bu bayrağın qaldırılması aşkar təhribatdır. Buna rahat demənlər arxayın salmaqdı ki, narahat olmayın, laçın sizin olacaq və s. Bu absurd və çox təhlükəli məsələdir. Cənubi Qafqazda xüsusilə də Azərbaycanda SSR bayrağının qaldırılması Rusiyanın heç bir marağına cavab vermir. Əminəm ki, Rusiyanın rəsmi strukturları bundan bi xəbər olublar. Bu yerdəki hansısa idiotun təşəbbüsüdür. O idiot anlamır ki, SSR bayrağının qaldırılması Rusiyanın mənafeyinə zidddir, həm də Ermənistanlıcı revanşist qüvvələrə müəyyən vəddir. Amma Azərbaycan dəfələrlə bunu bəyan edib. Bizim səbrimiz tükənməzdir deyil. Bizim səbrimiz qalaktik ölçüdə də deyil. Biz Rusiya sülh məramlarına bölgədə sülh yaratmaq missiyasını yerinə yetirməsi üçün Azərbaycan ərazilərinə daxil olmasına icazə vermişik. Mandatları hələ də təsdiqlənməyib və təsdiqlənməyəcək. Çünki müddət başa çatdıqdan sonra onlar Azərbaycan ərazilərini mütləq tərk edəcəklər. Bütün planlarına, ölçülərinə, taktiki və strateji hesablamalarına baxmayaraq, əseri bayrağının qaldırılmazsa, o deməkdir ki, Ermənistandakı revanşist qüvvələr hələ də ağırlanmayıblar. İkinci Qarabağ müharibəsindən nəticə çıxarmayıblar. Ermənistanda revanşist meyllər darsa Azərbaycan məcburi müalicə vasitələrini sizləyəcək. Əminəm ki, bu onların xəstəlikləri üçün çox effektiv olacaq. Bizim məqsədimiz pasiyenti müalicə etməkdir.